şəhəri işğaldan azad edilib. Azərbaycan dövlət bayrağı ucaldırılıb. Bütün Azərbaycan xalqını təbrik edirəm. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Başımızda Başım mərd mərd dalğalanan, əzəh sevgil olan bayrağına canım qurban. Azərbaycan bayrağı. Bu məcmunluq üçün Düşmənin polis idarəsi oldu. Azərbaycan <laughs> <laughs> polisi. <laughs> Cəbrayıl şəhərinin mərkəzidir. Bir dənə də salamat binası. Bir dənə də bina qoyulmuş. Yalnız orada hər bir hissə özləri üçün tikiblər. Üçün qalan infrastruktur, evlər, binalar, məktəblər, ictimai binalar hamısı süt. düşmən tərəfindən cavab verəcək. Beynəlxalq məhkəmələrdə cavab verəcək. Mən demişəm bir də demək istədim. Beynəlxalq Qruplar gələcək. Ekspertlər gələcək. Bütün ziyan hesablanacaq. 30 il ərzində bizə vurulmuş ziyan hesablanacaq və onlara qarşı təzminat davası açılacaq. Və bu günlərdə Kəlbəcəri dağından meşələri qıran, binaları, məktəbləri yandıran düşmən onunla cavabını verəcək. Onlar hesab edirlər ki, bu dağıdıcılıqdan sonra heç vaxt var. Azərbaycan əhalisi bura qayıdmayacaq. O məqsədlə buranı dağıtdı. Amma səhv edib. Biz qayıdmış, tap durmuşuq burala. Öz doğma toxuğumuzda. Cəbrayıl şəhərində. Bütün buraları bərpa edəcək. Ana nə bərpa